əsaslarımız xanımların ən sevdiyi bir süjetdir. X-Lady Game mərkəzindən. Koleksiyası gəlib. Bir-bir xanımlarımıza göstərək ki, burada nələr var, nələr. İstər böyük ölçülü xanımlar, istər nərmənazi xanımlar, istər analar, nənələr, hər kəs üçün burada geyimlər var. Hər geyimə uyğun ayaqqabılar, çantalar. Baxın, bu cür gözəl ziyafət paltarları gəlib, əziz xanımlarımız. Bax, bu ilin ən son dəbə olan bir rəngdir. Həla, yaraşır. İndi xanımlar deyəcək, yaraşır, rəngimə düşür. Bu çanta ilə bunu mağaza mənə hədiyyə elədi. Necə xoşunuza gəldi? Çox gözəldi. Seçiminiz çox gözəldi. Bax, məsələn, bu cür arxası Swarovski daşlarla işlənən və çantasında da eyni elementlər var. Nabi xanım, göstərək xanımlarımıza. Çox gözəldi. Zoluşqanın ayaqqabısına oxşayır. Gülçə Fatmanın ayaqqabısına. Bunu geyinənin bəxti mütləq açılacaq. Bəlkə birinci ilə mən geyinəm. Ziyafət ayaqqabısıdır adətən. O ayaqqabının çantası da var, Naibə xanım. Hə, və bu cür ayaqqablardan burada rəngarəngdir. Yəni, hər zövqə yaraşan burada ayaqqabı, çanta və hər çantaya yaraşan paltarlar X-Lady Geyim Mərkəzində yeni yay kolleksiyasında əziz xanımlarımız. Çox mənim xoşuma gəldi, amma bu sadəcə ola ki, çox kiçik ölçülü paltardır. Amma çox xoşuma gəldi, giyinərdim ki, bu ziyafət üçün çox gözəl paltardır. Mənim çox xoşuma gəldi. Nabi xanım, xanımlar o paltarı hər rəngdə, X-Lady-də əldə edə bilərlər. Kim hansı rəngi xoşdur, onu seçə bilər burada. Gəlirik artıq əziz xanımlarımız, X-Lady-nin üçüncü mərtəbəsinə. Bəli. Çox dəyişikli çantalar var, paltarlar var, yəni hər cürəsi. Xanımlar var ki, kostüm geyinməlidirlər, işlərinlə əlaqəli. Baxın, bu cür gözəl. Ha, nə gözəl kostümdür. Naibə xanım, X-Lady-də hal-hazırda 20-30% indirim var yay paltarlarına. Və əziz xanımlarımız, buradan 2 mal alana qızıl kart verirlər. Həm çeşidləri çoxdur, həm hər paltara yaraşan ayaqqabı, çanta alırsınız. Başqa bir yerə getmədən, əziyyət çəkmədən, həm də sizin hər birinizə xüsusi qulluq olacaq. Xidmət çox yüksək səviyyədədir. Yəni, sənin hər zaman nazınla oynayırlar, ayaqqabıları və kimi geyindirirlər, çıxardırlar, paltarları kömək edirlər. Yəni, nə qədər istəsiniz paltarı, yəni dəyişik şəkildə dəyişdirə bilərsiniz, geyinə bilərsiniz. Xanımları nəzərinə çatdırım ki, xlady.az saytına daxil ola bilərlər. Naibə xanımdan olan sujetə orada da baxa bilərlər. Naibə xanım geyindiyi paltarlardan özləri üçün seçə bilərlər. Və 520-1302 şəhər telefonlarından əlaqə saxlayıb daha ətraflı məlumat öyrənə bilərlər. Amma gəlmək istəsələr, Neftçilər metrosunun lap yaxınlığında yerləşir. Gəlsinlər X-Lady mağazasına, gözəl geyinsinlər, gözəl görünsünlər. Mərasimini Naibə xanım aparır və çox fərqli, çox gözəl. Mən heç vaxt istəmirəm ki, tamaşaçı gəlsin, mənim hansısa tamaşamda oturanda desin, mən niyə gəldim?
Allahdan sənə bir qapı açırlar, sənin işləri bomba kimi gedir. İndi oradan bir konfet vermənə sınqama qoyacaq. Buyurun. Bu da şirinlik.